Rejissor Nail Naiboğluna ağır itki üz verib. Onun atası Naib ötən gün dünyasını dəyişib. Mərhum uzun müddət idi xərçəng xəstəliyindən əziyyət çəkirdi. Xatırladaq ki, rejissorun birinci həyat yoldaşı Gülər də 2017-ci ilin oktyabrında vəfat edib. Naiboğlunun bu evlilikdən iki övladı var. O, ötən ilin dekabrında Tünzali adlı xanımla ikinci dəfə ailə həyatı qurub.